Salam, xoş gördük sizləri Çağdaşçılar platformasının növbəti icmalında. Bu dəfə biz qərar verdik ki, yenidən pandemiya çərçivəsində davam edən, yəni baş verən sərgilərə toxunaq. Tardino 6 tərəfindən tərtib olunmuş Tibb işçiləri üçün Güllər adlı Instagram layihəsidir və bu gün müzakirə edəcəyik. Mən Zəhra Məmmədova. Mən Ayna Müəzzin, sənətşünaslıq üzrə təhsil almışam və yəni multimedia artist kimi fəaliyyət göstərirəm. Mən Dilarə Əsədli, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Sənətşünaslıq fakültəsinin 4-cü kurs tələbəsiyəm. Çox gözəl. Və biz əslində düşündük ki, Microcommissions çox ilk layihədir ki, belə bir layihə baş verir Bakıda və bu layihə sırf onlayn üzərində oldu. Və məncə ilk öncə biz bu layihənin background-undan biraz danışaq. Niyə görə bu baş verdi? Yəqin ki, bilirdiniz ki, aprelin hardasa 15-nə qədər, aprelin əvvəlindən 15-nə qədər Tardino bir sorğu tərtib elədi. Və bu sorğuda 25-35 yaşlı arası sənətçilər iştirak etmişdi müxtəlif sahələrdən. Və Tardino'nun məqsədi bu sorğu ilə tədqiqat aparmaq idi ki, pandemiya dövründə nə cür ziyanlar çəkiblər sənətçilər və onların vəziyyəti hal-hazırda nə yerdədir və necə biz kömək edə bilərik. O sorğuda iştirak edənlərin səhv eləmirəmsə belə idi, yəni təqribi faizi 50% kişi sənətçilər idi, 40% qadınlar idi və çoxu orada cavab vermişdi ki, yəni suallara ki, hətta gündəlik ehtiyaclarını belə ödəyə bilmirlər, çoxu vergi ödəyicisi idi və bu kimi problemlər araşdırılmışdı və araşdırmanın sonunda bu sorğu nəticələrini göndərmişlər müxtəlif mədəniyyət qurumlarına və ilk dəstəkləyən İsveç səfirliyi olmuşdu. Və ikinci etap kimi, birinci etap idi, ikinci etap kimi düşündülər ki, bu sorğunun nəticəsi olaraq Microcommissions layihəsini yaratsınlar və 8 rəssam seçdilər. Burada bir məqam var ki, seçim İsveç səfirliyi ilə Tardino tərəfindən oldu, lakin open call olmadı. Buna münasibətiniz necə idi? Biraz ayrımcılıq olur kimi düşünürəm. Yəni siz open call verirsiniz və insanlar propozal göndərirlər, öz fikirlərini izah edirlər və siz onların arasından seçirsiniz. Amma belə bir vəziyyətdə o seçkicilik olub ki, filan rəssamı seçirik və onun əsərini yəni ki, nümayişə çıxartırıq. Məncə mən yaxşı yanaşmıram bu məsələyə. Əslində mən də fikir verdim ki, orada hətta oxudum bir neçə press materialı da, hansı ki, Əsəs Səmədov özü müsahibə vermişdi və s. Orada da qeyd edildi ki, seçimi özləri eləmişdilər və niyə məsəl üçün bu 8 rəssam onu məsələn açıqlama görmədim mən orada, yəni. Və tam yəni konkret orada belə deyim, yaxşı açıq bir səbəb yox idi da ki, niyə məhz bu 8 nəfəri biz seçmişik. Onun çatışmayan cəhəti də məncə o sorğu, sonra isə seçilmiş rəssamlar. Siz əgər sorğu verirsinizsə, yəni ki, bir məsələ açırsınız və o məsələ ilə bağlı elə bil ki, virtual müzakirə gedir orada və siz onların fikirlərini alırsınız. Fikri alırsınızsa, siz deməli onların arasından seçməlisiniz. Birdən-birə gəlib 8 rəssam, əlbəttə ki, yəni ki, o 8 rəssamda məncə uğurlu işlər alınmışdı, 100%, o başqa bir söhbətdir, amma sual budursa, mən yaxşı yanaşmıram. Mən düşünürəm ki, rəssamlar həmçinin özləri də bu sorğuda, yəni pasiv iştirak etdiyinə görə həmçinin yəni həm də onların yaradıcılıqlarına tam bələd olmayan insanlar da olur. Ona görə də yəni amma ümumi baxımından belə deyə bilərəm ki, 8 rəssamın işləri sırf pandemiya dövrünə yəni xas bir əsərlər idi ümumi. Yəni daha çox bu dövrdə onlayn sərgilər olduğuna görə rəssamlar düzdür çalışan, öz üzərində çalışan, işləyən rəssamlar da var idi.
bu baxımdan yəni yaxşı baxılır, amma bəziləri də passiv olduqlarına görə yəni düşünürəm seçilməmə səbəbləri də bu ola bilər zənnimcə. Aha, yəni ki, çox insan məkanlarla tanışdırır falan seçimi öz əslində bu doğru yanaşmadır, amma open call eləyib də o seçməni eləyə bilərdilər məncə. Çünki kimlərsə öz yəni əsərlərini rəssamlar open call görəcəkdi və müraciət edəcəkdilər öz əsərlərinin və o seçim olacaqdı, amma o olmamışdı faktiki olaraq. Və başqa bir məsələ isə ümumiyyətlə bu sorğunun və sonra da sərginin məqsədi həm də ondaydı ki, Azərbaycanın art ekosistemasında belə bir vərdişini deyək, vərdişi yeritsinlər ki, rəssamlara qonorar vermək lazımdır. Yəni elədiyi işlərin müqabilində onlara artist fee vermək lazımdır. Hansı ki, bu məsələdə biraz bizdə boşluqlar var. Çünki rəssamları bir də görürsüz, yəni pulsuz işlədirlər və heç bir onlara müqabilində qayıdış olmur. Və ona görə də bu sorğu da iddia edir ki, bu proqressiv bir sorğu olacaq. Yəni bunda dayanmır da, bunu artırmaq istəyirlər və həmçinin orada belə bir məsələ var idi ki, onlar qonorarı minimum maaş 250 AZN-dən orta maaş 700 AZN kimi təklif etmişdilər sponsorlara və həmçinin o rəssamlar arasında belə bir həm də məqsəd var idi ki, regionlarda olan rəssamları daha çox cəlb eləsinlər, nəinki Bakıda. Amma o 8 rəssamın içərisindən cəmi bir nəfər Göyçaydan idi. Bu barədə nə fikirləriniz? Yəni, sizcə daha mı çox olmalıdır, yoxsa belə okeydir olması? Mən düşünürəm ki, yəni bilirsiniz, çox qarışıqlıq var idi. Həm əsərlər arasında, əsərlər iki hissəyə bölünür. Yəni ki, ümumi siz əsərlərə baxdığınızda sırf rəssamlıq və hansısa digital print əsərlər də mənim gördüyüm qədəri var idi. Yəni ki, çox kəskin bir şəkildə o əsərlər ikiyə ayrılmışdılar və o siz dediyiniz məsələ ki, onlar neçə yəni ki, rayonlar arasından seçilmiş, regionlar arasından. Mən onu yəni heç bir yerdə oxumamışdım və xəbərim yox idi belə bir şeydən. Aha, orada belə bir məqam var idi əslində. Deyilmişdi ki, yəni daha çox inteqrə eləsinlər, nəinki Bakıda olan rəssamlar, həmçinin də regionlarda olan və orada Məhəbbət Kazımov var. Bəli. O Göyçaydan idi. Həm də o tam olaraq elə bu mövzuya uyğun çəkmişdi. Amma əslində sərginin məqsədlərindən təkcə o deyildi. Orada yazılmışdı ki, müxtəlif bu ola bilər interpretasiya və həmçinin elə əsərlər var idi ki, məsələn, Nəzmin əsəri, hansı ki, tam da pandemiya dövrünə düşməyən, təsadüf etməmişdi. Məncə o biraz əvvəldən onu yaratmağa başlamışdı. Gəlin istəyirsə keçək əsərlərə. Sən də qeyd etdin ki, əsərlər kəskin şəkildə fikrinə görə iki yerə ayrılır. Fikrinə görə yox, məncə texnikaya görə belə deyim də, vizual olaraq çox kəskin ayrılırdı. Rəsm əsərləri və biraz daha müasirləşmiş əsərlər var idi orada. Məsəl üçün, birinci elə Nəsrinin əsərində məncə çox ekspressiv bir əsər idi və yəni ki, pandemiya dövründə sən bir izolyasiyadasan, bir otaqdasan və hamımız belə bir şeylər eləmək istəyirdi. Rəssamlıqla əlaqəsi olmayan insanlar belə deyirdilər ki, nəsə eləyək, içimizdə olan nəyisə büruzə verək. Yəni o əsərdə mən o şeyi çox gördüm, o fəryadı sanki hiss elədim ki, mən bu vəziyyətdən çıxmaq istəyirəm və ya yəni ki, rənglər və ümumiyyətlə hər şey orada çox ekspressiv idi. Yəni ki, çox yaxşı yanaşıram o məsələyə ki, yəni də orada rəngləri, hər şey məncə uyğunlaşırdı rəsm əsəri olmasına baxmayaraq. Həmçinin o Nəzrin özü də qeyd etmişdi ki, yəni məsələn sulu boya ilə artıq pandemiya dövründə daha çox istifadə etməyə başlayıb. Yəni bu da onun yaradıcılığında yeni bir məqamdır. Yəni ideya baxımından qeyd edə bilərik ki, məsələn xeyriyyəçiləri də burada nəzərən ola bilərdi, amma sırf bu həkimlər mövzusuna bağlı olduğuna görə
həkimlərə təşəkkür məqsədli bir əsərlər Hamısı idi. o şeyə bağlı olmamışdı. Olmamışdı. Orada yəqin ki, o iki ayrım bəlkə də oradaydı ki, kimlərisə ancaq o mövzu haqqında işləmişdilər və kimlərisə də fərqli tamamilə. Mövzu baxımından kənarlaşmalar. Məncə orada əslində o prosesdə qeyd olunmuşdu mənə gəlir ki, təkcə onunla elə bir o kampaniya başladılmışdı. Flower for Medics. Onun bir hissəsi olaraq Tarcona da buna qoşulub, amma daha sonra belə deyildi, daha free, daha azad bir yol verib ki, rəssamlar, yəni sənətçilər fərqli texnikada və fərqli interpretasiyalarını göndərə bilsinlər. Amma çox qarışıqlıq olmuşdu, məncə düşünürəm. Çünki sən girirdin o commissions, yəni o hissəyə girdin və statement axtarırsan və çox qarışıq idi. Yəni ki, tam olaraq statement haradır, mən haranı oxumalıyam, əsərlərlə bağlı olan hissə haradır, ideya hardan çıxıb. Yəni ki, çox qarışıq yazılmışdı o hissədə. O məsələdə də. Ümumiyyətlə təkcə mikrokommissionlara mən hətta buna aid etmirəm. Ümumilikdə səhifənin özü öz paylaşımlarında hərdən çox şey olur və bilmirsən hardan nəyi oxuyasan. Belə bir qarşılıqla mən də qarşılaşmışam. Biraz çaşbaş qalır insanlar. Orientasiyanı itirir orada. Və həmçinin əsərlərin captionları orada var idi. Və rəssamların özləri onları yazıb göndərmişdi. Orada mən fikir verdim ki, rəssamların bir hissəsi pandemiyanı çox romantik formada qəbul etmişdi. Məsələn, Şərəf Nağıyeva, Nəzrin Məmmədova, daha ayrı rəssamlar var idi ki, götürək kim idi orada? Vüsal Rəhim idi və Şahnaz Ağayeva idi, həmçinin Günel Rəmiyeva. Onlar Vüsal ümumiyyətlə bilmirəm onu izləyirsiniz ya yox, pandemiya başlayandan elə güllər çəkildi və o Günel və Vüsalda daha çox yəni onların öz texnikasında o qalmışdı. Yəni dəyişilmədi. Yəni onların eynən öz dəstxətləri ilə elə də davam eləmişdi, elə idi. Yox, ümumiyyətlə belə bir şey var ki, adətən rəssamlara mövzular verilir və ya özləri hansısa ictimai mövzular haqqında işləyirlər, amma bu pandemiya elə bir şey idi ki, sənin öz gündəlik həyatında hamı üçün olan bir şey oldu və yəni o daha çox spiritual yanaşma, romantik yanaşma, hər kəs, yəni ki, heç kimi demək olar ki, hamını təsiri altında qoymuşdu və ümumiyyətlə tarix boyu da, yəni ki, biz gözləyirik ki, koronadan sonra nələr baş verəcək. Yəni ki, necə ki, İspan qripi olub, taun olub, yəni taundan sonra renesans baş verir və yəni ki, insanlar Allahın və insanın yerini sorğuya çəkirlər və incəsənətdə, elə hər şeydə də elə təsir eləyir. Və ya İspan taunundan sonra Bauhausun elədikləri və sonra ümumiyyətlə tarix təkrarlanacaq və həmişə də bu davam eləyəcək. Çoxlarının 100% belədir ki, çoxlarının incəsənətində də, dəstxəttində də, hər şeyində böyük təsiri qoyması, yəni danılmaz bir şeydir. Yəni ki, ideya baxımından da hər kəs bəlkə də heç vaxt olmadığı bir adamı içərisindən çıxardıb nəsə yazıb ora və ya da Vüsal kimi, Günel kimi rəssamlar öz dəstxətlərini davam etdirərək özlərini bu mövzuya uyğunlaşdırmışdılar. Yəni ki, o da maraqlı, yəni ki, bir point idi orada. Çox belə transformasiya mövzuları da o özünü bir üzə verirdi. Elə bir ölüm və diriliş, orada dirilmə, yenidən doğulma, yeni başlanğıclar çox hər bir əsərdə məncə bu var idi. Əsərləri əslində bir-birinə bağlayan kimi gördüm mən bunu, bilmirəm siz necə fikirləşdiniz? Yəni içə dönmək idi orada, dəyişikliklər, hardasa bəlkə yeni nəsə doğulur, bunun içlərində belə bir Şahnaz Ağayevonun da əsərində, misal üçün deyir ki, o zaten fəlsəfəsi kimi də deyir, heç bir
başlanğıc və son yoxdur. Yəni ki, bu maraqlı idi. Mən çox o statement çox xoşuma gəldi, çox maraqlı düşüncə idi. Onda daha çox zamana odaqlanır. Zamana eynən və insanın o tam olaraq ortada olması idi. Sanki havadadır da belə bir düşüncə mənim ürəyimdə yaratmışdı. Vizual olaraq da elə düşündüyüm şeyi oxudum. Belə deyim ki, sən əsərə baxırsan və yəni o hiss etdiyim şeyi o statementdan da, o captiondan da ala bildim. Şəlalə Salamzadə orada işləmişdi, digital art işləmişdi. Yəni ki, orada da çox maraqlı idi və yəni ki, bu layihədə gözlənilməz olan şey, mən başqa layihələrə də baxırdım dünyanın müxtəlif yerlərindən. Onlar daha çox izolyasiya, evdə oturmaq, darıxmaq, yəni ki, bu mövzulara daha çox toxunmuşlar, amma burada çox fərqli şeylər gördüm. Yəni ki, düşündüm ki, daha dərin hisslər, daha dərin yəni necə deyim, təsirlər qoyub rəssamların üzərində. Yəni çox səthi yanaşma yox idi da, çox daha dərin yanaşma var idi. Yəni ki, elə Şəlalənin də işində yəni sən bir ortamdasan və bir otağı, yəni vizual bir otaq düşünmüşdü və bütün informasiya o məkanın içərisində gəlir, gedir və deyir ki, mənim heç bir çıxışım yoxdur. Amma hər şey, bütün yəni ki, giriş var. O statement çox maraqlı idi, mənim üçün çox maraqlı idi. Tam olaraq o özüm keçirdiyim hisslərə çox yaxın gördüm. Çünki sən bütün gün media ilə əlaqədəydin və informasiyalar, hər şey orada yəni gediş-gəliş halındaydı. Ona görə yəni o əsərin, uğurlu əsərlərin biri idi orada. Mən də daha çox Nailə Dadaşzadənin foto şəkilləri daha çox maraqlı çəkdi. Məsələn, o adi maska üzərində ingilis dilində qeyd etdiyi, azadlıq haqqında öz düşüncələrini qeyd etdiyi nüanslar mənim çox xoşuma gəldi. Çünki maska artıq bizim yəni həyatımızda ayrılmayacaq bir vasitədir. Yəni biz onu taxmağa artıq məcbur olmuşuq bu pandemiyada. Rəssam burada öz düşüncələrini qeyd edir ki, yəni həmçinin öz yaxınlarına da ithaf edir. Məsələn, orada qeyd edib ki, mənim üçün darıxın, həmçinin pəncərədən kənarda baxanda o öz azadlığı pəncərədən kənarda görür, amma bilir ki, evdə qalmağa məcburdur. Yəni sadə bir əşya vasitəsilə məncə öz fikirlərini qeyd edərək düşünürəm ki, yaxşı bir ideyadır. Həmçinin Məhəbbət Kazımovanın əsəri də ideya baxımından çox bəyəndim. Məsələn, o özü də qeyd edib ki, qara kətan üzərində əsəri işləyib. Yəni həkimləri artıq o bizim həyatımızda açan çiçəklərə bənzədib. Yəni onları hər zaman bizim həyatımızda yəni sağlamlığımızı qoruyan bir insanlar kimi qeyd edib. Biz danışdıq ki, və mənə bizim danışığımızdan da, mənim ilk təəssüratlarımdan da elə gəldi ki, çox melanxolik, yəni fokuslanma çox romantik, melanxolik idi. Biraz mənə itici gəldi açığı. Biraz hətta o həmişə özünü axtarış falan mövzuları biraz mənə klişe gəlməyə başladı. Bilmirəm sizdə necə oldu. Çox biraz belə ilk əvvəlcə sonra özümü öyrəşdirdim. Çünki bilmirdim ki, problem nədir, niyə klişe gəlir, başqa nə istəyirəm, əslində bunu bilmirdim, o nə gözləyirəm. Amma ilk təəssürat oxuyanda həmin statementləri və sırf o rəsmlər, məncə əsərlər ona görə elə seçim olmuşdu ki, biz danışdıq aralarında belə də məsələn texniki olaraq heç bir bağlılıq görmədim. Mən gördüm ki, motiv olaraq gördüm ki, bu iç transformasiyası, özünü axtarışlar, özünə qapanmalar, pandemiyanı daha çox öz aləmində yaşayıb ötüşdürmək və s. Biraz mənə klişe gəldi açığı. Məsələ odur ki, sən virtual bir sərgidir bu və sənin texnikan, hər şeyin çox məhduddur. Sən nə qədər şey eləyə bilərsən orada? Yəni ki, nələr qata bilərsən? Sən 3 boyutlu, yəni ki, əsər eləyə bilmirsən, sən bir fəzadan istifadə eləyə bilmirsən.
çox məhduddur hər şey. Digital artistlərə hər şey çox əla idi bu dövrdə. O qədər digital əsərlər gördüm. Sonra rəssamlar üçün daha yaxşı idi vəziyyət, amma yəni daha çox həcmdən, installationdan işləyən adamlar üçün çox çətin olduğunu düşünürəm. Heykəltaraşlar olsun. Amma məsələn audio video olmadı. Olmadı. Ola bilərdi məncə də. Məncə çox maraqlı olardı. Bəlkə də open call olsaydı daha çox adamlar iştirak. Hamı bekar evdə oturmuşdu və çox şeylər eləyə bilərdi. Mən əslində buna o cəhətdən baxıram. Təkcə bu layihədə yox, ümumiyyətlə də qlobal olaraq bu danışdığımız konsepsiyaya çox məncə önəm verilirdi. Amma mən fikirləşirəm ki, okey də pandemiyada qarnı aç, hansı inner search-dən söhbət gedə bilər. Ona görə mənə biraz bu səmimi gəlmir əslində. Və mən sənətçidən daha radikal bir şey gözləyirəm də. Mən gözləyirəm ki, o daha da siyasiləşdirsin məsələni. Ortaya çıxartsın ki, yəni sistem məhv olur da. Yəni sistem bizi fail eləyir və biz bunu nəsə eləməliyik və sənətçinin buna çıxışı var da. Yəni beyinlərə çıxışı var və biraz bu formada çox romantik olması, məsələni romantikləşdirməyə o cəhətdən düşünürəm. Çünki biz buna ictimai cəhətdən yanaşırıq. Bəlkə də o yəni ki, sərginin kuratorları belə fikirləşirdilər ki, buna ictimai bir hadisə kimi yanaşsınlar, siyasi bir hadisə kimi yanaşsınlar. O mövzu yəqin ki, çox qarışıqlıq olmuşdu. Həm izləyiciyə, həm yəni iştirakçılara da elə bir vəziyyət yaratmışdı ki, mən nə üçün işləyirəm? Və həmişə də incəsənət adamlarına belədir ki, free konsept olanda biz üçün çox çətindir. Mən nə işləyəcəm? Amma sənə konkret bir mövzu verirlər və 2-3 günə propozalını yazıb göndərirsən. Bu qədər rahatdır. Amma yenə də burada məncə sənət iştirakçıların da beyni qarışmış ola bilər. Çoxlu ki, belə qəribə, yəni izləyici də çox beyni qarışmışdı. Çünki statement çox qarışıq idi. Həm yerləşməsi, həm mövzu olaraq. Sən bilmədin nə mövzuya mən baxdım. Konkretlik yox idi. Və bir momentdə var, o statementlərə gələk. Sizcə o statementlərə kurator tərəfindən qarşılanmalı idi, yoxsa necə varsa, mənə elə gəlir ki, necə varsa, redaktə olunmamışdı mənə elə gəlir. Bilmirəm. Bir-ikisi hiss olunurdu ki, olmamışdı, ancaq tərcümə eləmişdilər. Yəni redaktə ən azından olmalıdır. Yəni ki, adətən belə olur. Sən statementini göndərirsən, onlar redaktə edir daha uyğun bir şəkildə orada yerləşdirirlər. Redaktə bəlkə çox tələsik yanaşır, çox səthi yanaşıb, yəni paylaşaq. Çox onlara fi ödənilib, onlar rəsmi bir işdir bu. Əgər belə baxırıqsa, çox biznes olmuşdu və çox yaxşı bir hadisə idi ki, rəssamlara ödəniş eləmişdilər. Yəni ki, bu çox müsbət və yaxşı bir hərəkət idi. Amma yanaşma çox rahat, çox üzərindən keçmə bəlkə də. Səthi yanaşma olmuşdu deyə düşünürəm. Misal üçün biz bir sərgini nəzərdə alırıqsa, onun məkanını, işlər məkana uyğundurmu, yəni konsepsiyaya uyğundurmu, hər şey müzakirə, açılış necə oldu, qapanışda müzakirələr necə oldu, insanlar nələr danışdı. Biz bunlardan bir xəbər olduğumuz üçün bir qədər biz də çox az fikirlər bildirə bilirik. Yəni çox bir mövzu yoxdur ki, sən onun ətrafında çox mübahisələr eləyəsən. Əslində sanki bir neçə Instagram postu haqqında danışırıq, bu qədər rahat yəni ki. Əslində onların belə başa düşürəm ki, məqsədidir daha çox Instagram üzərində. Mənə gəlir bunun bir neçə səbəbi ola bilər. Bir ola bilər ki, yəni təcrübəmdən deyə bilərəm ki, insanlara daha rahatdır da Instagram. Yəni fast connection, daxil olurlar, baxırlar. Amma bilmirəm nə dərəcədə düzgündür Instagram üzərində bunu eləmək. Ümumiyyətlə düzgünlük doğru sözdür, bilmirəm bu cəhətdən. Yəni mən linkə girmişəm. Başqa saytdan mı fərqli dizayn da olmalıydı bu? Mən sayta daha yaxşı yanaşıram normal olaraq. Çünki öncə sərgini saytda nümayiş etdirərdilər və sonra Instagramda bir müddət sonra paylaşardılar. Çünki mən Instagramda belə o paylaşımlar mənim news feedimdə çıxırdı. Amma mən onlara sərgiyə aid olduğunu heç bilmirdim. Bunu sonra öyrəndim ki, bu linkə girməliymiş. Yəni ki, biraz o da yanaşma olmuşdu.
bir link var, bir Instagram var. Bilmirəm, o link də həmin dövrdə paylaşılmışdı, yəqin ki, eyni zamanda paylaşılmışdı. Yəni ki, yenə də qarışıqlıq olmuşdu. Onlayn Instagram sərgisi bəlkə də belə deyə bilərdilər. Amma bu qədər ciddi, pul ödənli, yəni ki, open call olmuyor, düzdür. Amma yəni ki, ciddi bir sərginin prosesi gedib, sanki başqa bir nəticə çıxıb ortaya. Belə bir şey deyə düşünürəm. Bilmirəm, bəlkə həm də kreativlik qıtdı bu yaranıb, yəni performans aktları da yox idi. Yəni bunu evdən onlayn eləyə bilərdilər. Yəni Zoom vasitəsilə hansısa public art eləyə bilərdilər. Onlar da olmadı. Live, yəni ki, orada ola bilərdi Instagramdakı filan saatda hamı yaşılardı. Açılış kimi bir şey olardı. Yaratım misal üçün bir sərgisi elə gördüm ki, virtual oldu və tam olaraq sən sərgiyə getdiyini hiss elədin. Çünki açılış saatı, sən dəvətnamə istədin oradan. Hər şey çox maraqlı idi o baxımından. Yəni ki, sən sərgiyə gedirdin. Məsələn, bəzi insanlar əsərləri özləri sərgi zallarında görmək istəyirlər. Yəni onlayna hələ tam alışa bilməyiblər, öyrəşə bilməyiblər. Bəlkə də ona görə də maraq daha da çox azdır. Yəni bu əslində daha da məsələn onlayn formada sərgilər əvvəllər daha çox heç pandemiya dövründə olmasa belə, yəni pandemiya virus məsələsi olmasaydı belə onlayn formada sərgilər olsaydı, düşünürəm bəlkə daha da öyrəşmə prosesi daha tez ola bilərdi indikinə nisbətən. Yəni düzdür, indi də bəzən insanlar baxır onlayn sərgilərə, yəni artıq izləyə bilər, amma Azərbaycana görə məncə çox azdır bizdən. Həmçinin yəni incəsənətə marağı olan insanlar da çox təəssüflər olsun ki, azdır. Yəni bu sırf bu ixtisas sahəsində, bu sahə üzrə çalışanlar daha çox maraqlanır. Həmçinin o səhifələri də izləyir. Məsələn, mənim yaxınlarımda da elədir ki, elə insanlar var ki, çox zaman mən dəvət məsələn təklif verirəm, ya ümumiyyətlə danışıram sərgilər baxımından, yəni özüm iştirak etdim, tamaşaçı qismində iştirak etdiyim sərgilərdə. Məsələn, baxırsan ki, o qədər də çox maraq yoxdur. Onlayn sərgiyə də düşünürəm ki, ona görə yəni heç virus olmamışdan əvvəl də olsaydı, bəlkə də belə olmazdı. Yəni onlayn formada sərgilər keçirilsəydi, sosial mediada yayılsaydı, paylaşılsaydı həmçinin, bəlkə belə olmazdı. Nəticə olaraq. Sən dedin, ondan əlavə etmək istirdim ki, onsuz da zalda belə olsa nə olacaq ki, çox adam gəlmir, ancaq eyni adamlar gəlir. Düzdür, əslində adamlar ətrafında olur. Əslində mənə elə gəlir microcognition da buna eləyə bilərdi ki, bildiyimiz, çox tanıdığımız sənətçilər yox, biraz tanımadığımız sənətçilər ola bilərdi. Ola bilərdi. Və qeyd etdiyim kimi regiondan bir neçə daha çox olsaydı, bilmirəm, indi davam edəcəklərə yox. Fərqli formada davam edirlər. Başqa grantlar var. Bilmirəm, izləyirsiniz, orada görürsünüz. Amma sırf microcognition kimi hələ ki görməmişəm ki, davam edəsinlər bunu. Əsərlər arasında ən çox bəyəndiyiniz hansı oldu? Fotoları kim işləmiş? Şərəf Nağıyeva. Yox, Şərəf Nağıyeva da işi maraqlı idi. Nailə Dadaşzadə foto proyekt kimi idi. Mənim xoşuma gəldi çox. Nə cəhətləri yəni xoşuna gəldi? Storytelling kimi baxdım da, yəni ki, düzdür, çox fotoqrafların çoxu o mövzunu işləmişdim. Özüm belə başda düşündüm, o mövzunu işləyim, yox. Yanından keçim, çünki bilirdim ki, o qədər şeylər görəcəyik bu haqda. O yenə də yəni ki, uyğun idi o məsələyə. Bilirdin ki, filan mövzu ilə bağlı bir əsərə baxırsan. Şahnaz Ağayevanın ideyası və işi çox maraqlı idi. Şəlala Salamzadə yaxşı idi məncə çox. Onda yəni baxıram, əsərlərdən çox ideyalar çox maraqlı idi. Bəzilərini bəyəndiyim əsərlərdə. Yəni bu əsərlər maraqlı idilər mənim üçün. Mənim üçün yəni Şərəf Nağıyevanın öz avtoportret əsəri də çox, yəni foto şəkil çox xoşuma gəldi. Yəni əsasən qırmızı güllərdən istifadə edib özü də yəni izah etmişdi ki, məsələn bu dövrdə həmçinin çiçəklənməyə də insanların artıq yəni təbiətə zərər verməməyini də burada düşünürəm. Rəssam buna da toxunub. Həmçinin o qırmızı gülü də yəni həm insanlara sevgi, həm təbiətə sevgi kimi də düşünürəm, nəzərdə
saxlayıb. Yəni o da bəyəndiyim bir əsərlərdən biri idi. Həm mövzu baxımından da uyğun idi, həmçinin də belə fərqli idi. Yəni daha eyni formada deyildi. Öz avtoportretin body yəni nude formada, həm də düşünürəm ki, bu daha belə maraqlı oldu mənim üçün. Yəni Azərbaycanda body artı həm də çox da yəni insanlar çox təəssüf ki, yaxşı yəni diqqət etmirlər, həmçinin münasibətlərdə normal deyil, amma mənim zənnimcə bu çox maraqlı bir iş idi. Bəs Günel Rabilova və Vüsal Rəhimovun əsərləri barədə nə deyə bilərsiniz? Yəni mənə elə gəldi ki, onlarda biraz kontroversial əsərlər idi. Elə idi. Bəlkə də onların gözümüz o qədər alışıb o əsərlərə. Bəlkə səbəb o idi ki, diqqətimizi çəkmədi. Diqqətimi çəkdi əlbəttə ki, görəcək ki, heç rəssamların adını oxumamış Günelin işini tanıdım, Vüsalın işini tanıdım. Sadəcə Vüsal özü ayrıda məncə bu proyekti özü-özündən başlayıb, onsuz da yəni ki, hamıda yadda qalan bir şeydir ki, Vüsal başlayıb əsərlər işləyir, yazı yazır, yəni ki, o göstərir ki, mən pasiv deyiləm, mən işləyirəm, mən fikir verirəm, mən bir incəsənət adamı kimi susmuram bu məsələyə qarşı. Yəni həmçinin Günel də daimi olaraq işləyirlər və əslində yaxşı şeydir ki, sənin öz dəstxəttin var və baxan insan o an bilirsən ki, bu filan kəsin əsəridir. Bəlkə də diqqət çəkməmələrinin səbəbi o idi. Həmçinin mənə elə gəldi ki, Güneldə və həmçinin Vüsalda da çox simvolik olaraq çox idi içərisində əsərlərin. Sürreal bir yəni ki, şey çıxmış, enerjilərini sanki. Və orada da Vüsal da yazmışdı ki, şur altının azadlığıdır, yəni təkdaşın azadlığı. Və Güneldə nəyi vurğulamaq istərdim? Onda o ağacın şəkli idi, əncir ağacı və onu bağlamışdı bəhrə ilə də, yəni bəhrə bölməklə dolmuşdu, amma eyni zamanda həm də bildiyimiz o Azərbaycanca nə deyirlər, yəni fiqovaya deyirlər, amma bir də var rusca fiq deyirlər də. Əncir? Yox. Əncir. Есть знак фига. Как это на азərbaycanski? O əsərdə göstərmək istəmirəm də, prosto bəhrələnməni göstərir, amma eyni zamanda ağacın başında göstərir ki, sizə vermirəm də bu bəhrəni, nafiq də, yəni 3 barmaq göstərir. Niyə mənə bu biraz qaranlıq qaldı əslində? Məncə bəlkə o bundan idi ki, insanlar artıq o algı satqı yoxdur, heç nə yoxdur da. Yəni ki, mən elə bir bəhrəm varsa da onun özüm üçündür bu saat. Çünki o yoxdur, axı sən heç kimdən şeydə deyilsən də, sən communicationda deyilsən, sən bəlkə o elə yanaşmış ola bilər. İzah görmədim o haqqda mən əslində, amma elə bir yanaşması ola bilər ki, əslində baxanda bir çox əsərlər mövzu olaraq çox bağlıdırlar bir-birlərinə. Necə ki, son yox, başlanğıc yox, yəni ki, informasiya belə bir yanaşma idi bəlkə də ona ki, bəhrəm özüm üçündür. Onsuz da nə edə bilərəm. Amma ki, yəni yanaşmaları özləri kimi idi. O baxımdan bilinirdi ki, bu rəssamlar dəyişməyiblər, özləri kimi yanaşıblar. Bu mövzunu özününkiləşdiriblər. O baxımdan maraqlı idi. Diqqət çəkdilər, özləri kimi diqqət çəkdilər. Yəni ki, Vüsal kimi diqqət çəkdi, Günel kimi diqqət çəkdi. Bir də Vüsalın əsərində var idi. O Vüsalın əsərinə ilk baxanda nədəsə Frida Kahlo'nun əsəri yadıma düşdü. Bir də orada elə bir ki, həmin onun çəkdiyi insanlar nə qadın, nə kişi idi. Mən belə başa düşdüm. Çünki belə trans bir şəxs kimi idilər sanki. Bilmirəm, siz ilk təəssürat necə oldu sizdə? Mən onu gördüm birinci, amma mənə maraqlı idi. O şuralıqdan danışırdı və mənə maraqlı idi ki, niyə bu formada onu göstərmək. Məncə bəlkə bu formada göstərir ki, axı bilirsiniz də pandemiyalar və şeylər bütün bu təzadları itirir. İctimai təzadlar, maddi təzadlar, gender söhbətində belə artıq hamı eyniləşir axı. Yəni ki, hamı eyniləşmə var. Bəlkə də elə yanaşmış ola bilər. Bərabər bir şey ola bilər məncə, bəlkə də. Amma biz bilmirik əslində o genderə toxunmaq istəyib onda ya yox. Yəni
LGBT mövzusuna bilmirəm toxunmaq istəyir yox, amma o cəhətdən baxsaq, pandemiyada doğrudan onlar həm də zərər çəkən sənətçilərdən əlavə olaraq onlar da çox zərər çəkən bir qrupdur. Eynən Şiddətə məruz qalırlar. Bu günlərdə bir transı da məncə öldürdülər. Öldürüblər yoxsa bıçaqlayıblar? Bıçaqlayıblar. İctimai bir mövzu kimi və gördüm ki, elə translar vardılar ki, onlar hormon dərman alırlar, hormonlarla bağlı və mən onunla bağlı da gördüm xeyriyyələr ki, gəlin biz onlara kömək olaq. Yəni ki, əlbəttə ki, hamı kimi eyni söhbətə gəlib çıxırıq ki, hamı bərabərləşdi bu mövzuda ki, bərabərləşdi, yəni hamıya təsir elədi, mənfi təsirini qoydu. Məncə əgər Microcommission layihəsini davam eləyəcəksə Darzino 6 platforması, gələn dəfə artıq open call açsın və rəssamlar özləri müraciət etsinlər və open call-dan seçimlər aparılsın. Bu məncə daha həm də yaxşı nəticələr verə bilər. Bu qədər. Thank you.